Hər vaxtınız xeyir dəyərli izləyicilər. Biz Grand Həyatdayıq. 7S keyfiyyətli bu binada sizə 3 otağa düzəlmiş gözəl bir mənzil təqdim edirəm. 104 kvadrat sahəsi olan bu mənzilimiz 14-cü mərtəbədə yerləşir. Bura bizim giriş hissəmizdir, giriş hol hissəmiz. Girişdən sağ tərəfdə tavana qədər dəhliz dolabı yığılmışdır. Belə bir dəhlizimiz var və daxil oluruq mənzilin qonaq otağına. Gördüyünüz kimi qonaq otağımız studiya formasında düzəlmə edilmişdir mənzildə. Bura mətbəximiz. Mətbəx mebelimiz tam quraşdırılmışdır. Mənzil əşyalı və əşyasız satıla bilər. Qeyd etdiyimiz qiymət mənzilin əşyasız qiyməti olacaq. Bura bizim böyük yataq otağımız. Böyük yataq otağımız gördüyünüz kimi sahəsi genişdir və eyvanımız. Eyvana zaldan da daxil olmaq olur. Buradan bağladı. Açdıq. Və görüntümüz dəyərli izləyicilər. Qarşısı açıqdır. Eyvanımız gördüyünüz kimi geniş eyvanımız var. İstilik sistemi kombidir, qazlı suyu işığı daimidir və sənədimiz çıxarışdır, kupçadır yəni. Kondisionerlərimiz var. Əşyasız qiymətinə kondisionerlər və mətbəx mebeli daxildir. Buranı bağlayaq. Keçid alaq digər otağa. Zalı bu rakursdan da sizlərə təqdim edim. Rahatlıqla 1300-1400 manata kirayə gedə biləcək bir mənzildir. Dəyərli izləyicilər, bura isə bizim uşaq yataq otağımızdır. Daha doğrusu ikinci yataq otağımız, uşaq yataq otağı kimi də istifadə etmək olar. Sonda təqdim edəcəyim sahə mənzilin ümumi olan hamam otağıdır. Hər bir şey var. Mənzildə 2-3 ay yaşayış olub. Yəni təmirdən sonra 2 ay yaşayış olub. Dəyərli izləyicilər, məlumatları yenidən sizlərə təqdim edirəm. Mənzilimiz Grand Həyat yaşayış kompleksində yerləşir. 14-cü mərtəbədə yerləşir və 104 kvadrat sahəsi var. 2 otaqdan 3 otağa düzəlmiş mənzildir studiya formatında və mənzilimizin əşyasız satış qiyməti 345 min manat təşkil edir. Əlavə məlumat üçün 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.